Salam əziz dinləyicilər, xoş gördük hər birinizi. Bugün mən sizə çox yatmağın insan orqanizminə olan zərərlərindən danışacağım. Bildiyiniz kimi, yuxunun insan sağlamlığı üçün lazımlı bir ehtiyac olduğu elmi bir gerçəkdir. Ancaq çox yatmaq zərərli ola bilərmi sualı bir çox insanı düşündürə bilər. Yaxşı, nədir bu zərərlər? Gəlin bu videoda bu haqda danışaq. Həddindən artıq yatmaq insanlarda diabet və pillənmə riskini artırır. 8 saatdan çox yatan insanların glukoza dözümlülüyü az yatanlara nisbətən 2 qat daha çox olduğundan şəkər xəstəliyinə tutulma ehtimalları daha yüksəkdir. Həddindən artıq yatmaq insanları depressiyaya sala bilər. Uzun müddət yatanların daha az yatanlara nisbətən depressiya riski daha çoxdur. Həddindən artıq yatmaq iflic keçirmə riskini artırdığı və xüsusilə yaşlı qadınların iflic keçirmə riskini 2 qat daha çox artırdığı edilən araşdırmalar nəticəsində ortaya çıxmışdır. Yenə eyni araşdırma nəticəsində çox yuxunun erkən ölümləri də səbəb olduğu aydın olmuşdur. Nizamsız yuxu erkən ölümün səbəbləri arasındadır. Həddindən artıq yatmaq ciddi baş ağrılarına səbəb olur. Bunun səbəbi isə odur ki, çox yatmaq beyindəki sinir uçları üzərində mənfi təsir yaradır və dözülməz baş ağrılarına səbəb olur. Digər əhəmiyyətli bir zərəri də kürək və bel ağrılarına səbəb olmasıdır. İnsanlar uzun müddət yatdığından hərəkətsiz qalırlar. Bu uzun müddətli hərəkətsizlik adamda əzələ və skelet sistemi xəstəliklərinə səbəb olur. Həddindən artıq yatmaq beyin funksiyalarının az işləməsinə səbəb olur. Çox yatan insanların zaman içərisində beyinləri daha funksiyasız hala gəlir. Bu vəziyyət yalnız çox yatanlarda deyil, gərəyindən az yatanlarda da meydana gələn bir vəziyyətdir. Həddindən artıq yatmaq, yemək yemə vərdişlərini dəyişdirdiyi üçün kilo almağınıza səbəb olur. Çünki çox yatan insanların bədəni insulinə qarşı müqaviməti azalır. Bunun yanında maddələr mübadiləsinin işləməsi də zəiflədiyi üçün adam istəksiz kilo almağa başlayır. Həddindən artıq yatmaq ürəyə də zərər verir. 8 saatdan çox yatanların infarkt və digər ürək xəstəlikləri keçirmə dərəcələri olduqca yüksəkdir. Ayrıca çox yatan kəslər həyatları boyunca bu vəziyyətin yaratdığı mənfi təsirləri hər sahədə yaşayırlar. Əgər siz də saatlarla yatıb oyandığınızda özünüzü yorğun hiss edirsinizsə, normal yuxu yatmadığınız üçün problemlər var deməkdir. Bunun yanında depressiya əlamətləri varsa həkimə müraciət etməlisiniz. Bunun xaricində hamilə qadınların yuxu müddətinin çox olması normal bir vəziyyət. Çünki hamiləlik müddətində hormonlarda və bədən ritmində yaşanan dəyişmə çox yatmalarına, eyni zamanda davamlı yorğun olmalarına səbəb olur. Bu vəziyyət təbii bir proses olduğundan hər hansı bir müalicə tələb etmir. Əziz dinləyicilər, odur ki, vaxtında normal şəkildə yatın və vaxtında da yuxudan oyanın.